Həmişə azadlıqda cəmiyyətin, beynəlxalq ictimaiyyətin sizin müdafiənizlə bağlı apardığı işi qənaət edici hesab edirsinizmi? Birincisi, təşəkkürümü bildirirəm sizə. İkincisi, yəqin ki, mənim başıma gələn hadisə bir 10-15 il bundan əvvəl olsaydı, mənim müdafiəmi o qədər də qənaətbəş hesab etməzdim. Əgər yadınızdadırsa, o vaxtlar da bu cür hadisələr olurdu və cəmiyyətin daha kəskin reaksiyası olurdu. Yəni ki, cəmiyyət daha canlı idi, kütləvi informasiyalar vasitələri daha güclü idilər, qeyri-hökumət təşkilatları daha güclü idilər, onların təsir imkanları geniş idi. Ancaq bugünkü şəraitdə, Azərbaycanda mövcud olan bugünkü şəraitdə mən hesab edirəm ki, mənim müdafiə edən insanlar, bu həm həmkarlarımdır, ailə üzvlərimdir, vəkillərimdir, kütləvi informasiya vasitələridir, beynəlxalq təşkilatlardır və s. Onlar mümkün olandan da artıqını eləyiblər. Ona görə də onların hamısına təşəkkürümü bildirirəm və bir də ayrıcı olaraq ən çətin məqamda mənim ailəmə dəstək olanlara ilk növbədə isə ailəmə sığınacaq vermiş İsveç hökumətinə minnətdarlığımı bildirmək istəyirəm. Son zamanlar cəbhədə baş verən gərginlik Rusiyanın regional maraqlarına hansı təsirlər edə bilər? Fakt ki, bu gərginlik Azərbaycan və Ermənistan prezidentlərinin Vaşinqton səfərində bir gün sonra baş veribdir. Məndə belə bir təəssürat yarandı ki, elə bil ki, Moskva bu münaqişəyə hazır idi. Bilirsiniz ki, böyük dövlətlər atəşkəs pozulanda bir qədər gözləmə mövqeyi tuturlar ki, görsünlər hadisələr hansı istiqamətdə iştirak edəcək və onların hansı səviyyədə reaksiyasına tələbat yaranacaq. Əksər hallarda, əgər atəşkəsin adi pozulması halından gedirsə söhbət, bu Xarici İşlər Nazirliyi səviyyəsində olur. Söküş səviyyəsində olur və yaxud da əgər Xarici İşlər Nazirliyinin müavinlərindən biri briefing keçirirsə, onun dilindən tərəflər atəşkəs rejimini riayət edilməsinə çağırırlar. Amma siz yadınıza sala bilərəm ki, faktiki olaraq səhər tezdən, hadisələr gecə başladı, səhər tezdən Rusiya prezidentinin mətbuat katibi Peskov özünün fikrini deyil, dövlət başçısı, Rusiya dövlət başçısının münasibətini münaqişəyə bildirdi. Ondan sonra bir neçə saat ərzində hadisələrin gedişinə, Xarici İşlər Naziri şəxsi münasibətini bildirdi. Telefon zəngləri oldu Moskva-Yerivan arasında. Müdafiə Naziri, Rusiya Müdafiə Naziri çox yeni məsələyə qarışdı və nəxarədə Barcuja müdafiə sahəsinin baş katibi Barcuja da bu məsələlərə qarışdı. Elə bir təsirat yarandı Moskvada hadisələrin hansı istiqamətdə inkişaf edəcəyini çox gözəl bilirdilər və əvvəlcədən bütün bu reaksiyalar, bu bəyanatlar hazır idi. Əvvəlcədən atılacaq addımlar müəyyən edilmişdi. Və bu digər tərəfdən bir şeyə də fikir verməliyik ki, məsələn, kimin maraqlarına cavab verdi də münaqişənin bu istiqamətdə ki, fikir verirsiniz ki, yəni ki, münaqişənin həlli, yəni ki, atəşkəs rejiminin bərpası Rusiya vasitəçiliyindən oldu. Və Rusiya növbəti dəfə özünün ATƏT-MİS qrupundan fərqli bir planının mövcudluğunu da yada salmağa çalışdı. Həmin planı işə salmağa çalışdı. Sözsüz ki, bu həmin plan ATƏT-in Minsk qrupundan fərqi sadəcə olaraq daha çox Rusiya maraqlarını nəzərə alması ilə fərqlənir. O ki, qaldı məni bir qədər təəccübləndirən Amerika diplomatiyasının qeyri-çevikliyi oldu bu hadisələr vaxtı. Hər iki prezident, yəni ki, hər iki dövlət başçısı, həm Ermənistan, həm Azərbaycan dövlət başçısı hadisələrin qızğın çağında Vaşinqtonda idilər. Mən düşünürdüm ki, Amerika diplomasiyası daha çevik hərəkət edib, həmin prezidentlərin görüşünü təşkil edə bilərdi və atəşkəs rejiminin bərpası haqqında saziş orada daha yüksək səviyyədə Amerikanın vasitəçiliyi ilə qəbul edilə bilərdi. Nəinki Moskvada baş qərargah rəislərinin vasitəçiliyi ilə, Moskvanın baş iştirakı ilə, Moskvanın vasitəçiliyi ilə. Bu, doğrudan da təəccüb doğuran bir situasiya idi. Elə bil ki, Vaşinqton bilərəkdən təşəbbüsü Rusiyanın əlinə vermək istəyirdi. Hazırda tərəflər Rusiya prezidentinin təşəbbüsü ilə hərbi əməliyyatların dayandırılmasından bağlı razılığa gəliblər. Fikrinizcə, münaqişənin həlli yaxındadırmı? Düşünmürəm.
çox yaxın olduğunu. Nə üçün düşünmürəm? Mən əminəm ki, artıq məsələn, əgər siz vasitəçilərin bəyanatlarına fikir verirsiniz, onlar bir sıra hallarda çox asanlıqla məsuliyyəti münaqişə tərəflərinin boynuna atırlar. Həm Vaşinqtonda, həm Moskvada təxminən belə fikirlər. Biz ancaq vasitəçiyik, əsas məsuliyyət münaqişə tərəflərinin üzərinə düşür və onlar razılaşmalıdırlar. Onlar hansısa razılığa gəlməlidirlər. Bilirsiniz, mən bu bəyanatları ən azından səmini hesab eləmirəm. Mən düşünürəm ki, Moskva ilə Vaşinqton doğrudan da bəyan etdikləri kimi Qarabağ münaqişəsinin həllində vahid mövqədən çıxış eləsəydilər, elə bilsəydilər, onların vahid mövqəyi olsaydı, onlar çox asanlıqla münaqişə tərəflərini böyük sülh sazişinin imzalanmasına həvəsləndirə bilərdilər, yumşaqsa təhrik edə bilərdilər, bəzi hallarda hətta təzyiq göstərib məcbur da edə bilərdilər. Yəni ki, regionda kimin əlinin kimin cibində olduğu kifayət qədər hamımıza aydındır. Ermənistan demək olar ki, tamamilə Rusiyadan asılı vəziyyətdədir. Xüsusən təhlükəsizlik məsələlərində çox ciddi asılıq var. Azərbaycanın da kifayət qədər təsir imkanları var. Həm iqtisadi, həm siyasi təsir imkanları var. Mən düşünürəm ki, məsələ, əsas problem ondan ibarətdir ki, regionda maraq dairənin bölünməsi haqqında bölünməsi ilə əlaqədar hələlik heç bir razılaşma yoxdur böyük dövlətlər arasında. Və bu sülhün bərqərar olmasının, sülhün yaradılmasına kifayət qədər ciddi maneçilik törədir. Cəhbədə aktiv hərbi əməliyyatlar yenidən bərpa oluna bilərmi? Bu nə vaxta təsadüf edə bilər? Cəhbədə aktiv əməliyyatların bərpası mümkündür. Yenə də problem ondan ibarətdir ki, regionda hərbi-siyasi təmsilçilikdə balans yoxdur. Bildiyiniz kimi, regionda Rusiya hərbi-siyasi təmsilçiliyi var, kifayət qədər güclüdür. Ümumiyyətlə, Cənubi Qafqazda var, həm Gürcistan ərazisinin işğal olunmuş ərazilərində var, həm Ermənistanda var. Ona balans yarada biləcək Qərbin və yaxud da Amerika Birləşmiş Ştatlarının regionda hərbi-siyasi təmsilçiliyi yoxdur. Ona görə də bəzən deyəndə ki, məsələn, Rusiya təhlilçiləri məhz qərb münaqişənin hərbi və yaxud da qaynar bir mərhələyə keçməsində maraqlıdır və idarə olunan hər hansı bir xaos yaratmaq istəyir regionda Rusiyanın maraqlarını nəzərdə tutmaq üçün, bu ən azından biraz gülünc səslənir. Çünki Qərbin burada idarə edə biləcək əlində hərbi qüvvə yoxdur situasiyanı. Məhz Rusiya bunu idarə edə bilər. Düşünürəm ki, əgər hansısa anda Rusiya Moskvanın maraqlarında olacaqsa bu münaqişənin çox qızışdırılması, biz ciddi təxribatlar cəbhə bölgəsindən şahid ola bilər.